Salam hörmətli izləyicilər. Bu gün dəri rasionall kəsrlər bölməsindən ifadələrin sadələşdirmə hissəsinə baxırıq. Səhifə 67. Başlayaq suallarımıza. Kanalı abunə olun, bəyənin, paylaşın, şərh yazın. Əsas da paylaşın ki, şagirdlərimiz istifadələs. 1-ci sual. Sual nömrə 1.

a+b a-b yığanda kvadrat, yəni x-in kvadrat - 6-nın çıx kvadrat, 2x-i vursaq bir-bir eləyər 2x kvadrat - 12x üstə gələk 2x kvadrat üstə gələk 12x. 12x tərəcədər eləyər 4x kvadrat bölək x kvadrat = 36. Yəni birdə cavab d bəndidir. 2 3x/x-2 üstəcələk 3x/x+2 ikisini ortaq məxrəc x-2x+2 çarpaz vursaq 3x vuraq x+2 üstəcələk 3x vuraq x-2 a+b a-b yığanda kvadrat yəni x-in kvadrat - 2-nin kvadrat bir-bir bu formada vurulsaq eləyər 3x kvadrat + 6x üstü gəlir 3 x² sağ 6x. Bunlar gelir, gelir 6 x² kvadrat, böyle böyle. X 4. Yani Y bəndi. Növbətiyə keçirik. Şu nömrəli sual. MN Əməli gəlin 1 bir, bir vuraq nəhsalın. MN vur 2 + MN vur m kvadrat + n kvadrat bölə 2MN + buna ixtisar gedir m kvadrat + n-nin kvadrat. Bu da düstur yığanda olur nə? m + n-nin kvadrat. Yəni o bəndə 5 nömrəli sual. Yenə x y-ni 1-1 vuruq açırıq. Olur x² + y² / -xy * xy çıxaq bir də bura vururam 2 * xy. Yəni x² + y² - 2xy. Onda yığsan x, x - y-nin kvadrat. nəyi? kvadratı. Yəni təbii. 5 nömrəli sual. İkisini ortaq məxrəc eləsə, eləyir. BC belə çarpaz vursaq, olur B kvadrat x C-nin kvadratı. Vuraq. Bu tərsin söner şarjitdir. Olur 2 BC / B - C. BC-lər gedir, məxrəcin B - C, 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 -C. kəsrin sürəti B - C B + C açırıq bunu müxtəsəridi vuruq kiyə ixtisar gedir eləyək q vur b + c yəni p bəndidir 6 yenə eyni formada 3ab / a + b buraq bu ikisinin orta məxrəcinə də abdir çarpaz vursam nə anlayır -a, a kvadrat - b-nin kvadrat a belə gedir məxrəci na + b sürəti minimal açılır a - b a + b a + b belə gedir elə 0 a - b yəni bu bəndidir 7 m kvadrat - 30 / n - 6 üstəcələk 6 böl deyirəm nə olardı bu da m - 6 olardı bu. İntası qarşısında mənfi olardı. Həmen bu mənfi də gəlir burdakı müsbəti vurur nə eləyir eləyir. Mənfi m - 6 da 6. Orta mərzəci m - 6 eləyir m² = 30. Ç = 6 dəri rəm kvadrat çıx 36 bölə m minus 6. Bu necə asılır? Bunu 6 kvadrat yazaq necə olar m minus 6 m plus 6 bölə m minus 6. m minus 6-lar gedir, qalır m plus 6. Yəni 7-də cavab A bəndidir. 8 Bu ikisini ortaq məxrəc götürsək x + 2x + 2 və bu formada çarpaz vursaq onlar 3 vur x + 2 bir də 3 vur x - 2 vuraq x + 2 də bu 4 2-nin kvadratı yazıq necəsa bilərik x - 2x + 2, x -2. Diqqətlə fikir verin, bax bunlar gedir. Məxrəc x+2 qalır. Sürəti də vurub 3-ü bir-bir vurub açsın. 3x+6. -3x-ə vurduqda -3x. Bu mənfini burdakı mənfiyə vurduqda üstə gələy aldı. 12/x+2. Yəni də bəndə. 9-a keçirik. Burda şagirdlər 1 kvadrat yazıb belə edirik. 1 - 1/a bir də 1 + 1/a. Bölə bu bölək. 1 + 1/a. Bunlar gedir. Qalır 1 - 1/a. Bu deyir a da a - 1. Şurada sağ var. a da a - 1, yəni b bəndə. 10 nömrəli sual. Bu ikisinin ortaq məxrəci nədir? XY çarpaz vursam y^2x vurulur m = 1. m də bərabərdir 1-i bölürük XY-də x+y-i. 1-i vururuq, bu tərs sönür. XY/x+y-i Yəni m-nin cavabı xy/x+y idi. Yəni 10-da cavab c bəndidir. 11. Yenə eyni formada m vurax bu ikisinin orta mərkəzi nədir? AB çarpaz vursa a² + b² = 1 m = 1 / sən ab-də a² + b²-na bu deyir ab-də tərs sönür b² a² - tərs çevirək 1 vuraq solito vurur olur ab / a² + b². Yəni misalın cavabı ab / a kvadrat b kvadrat, yəni d bəndidir. 12 Burdan nəyə bilərik? a * a - 2 də a Bunu şagirdlər altına bir qoy, belə-belə çarpaz vurur. 1-i a - 2-yə vuranda nə olur? üstəcələ a - 2. bölək 2 - a də Burada 1 yazıb çarpaz vuranda eləyir a vur 2 minus a üstəgəl a kvadrat. a vur a minus 2-də 2a - 2, 2. bölək 2 minus a-da vurub başlasam 2a - a kvadrat üstəgəl a kvadrat. verirəm a minus 2-də a vur 2-ni çıxartdım. -1. Bunlar gedir. Vuranda bu tərs çönür olur böl, 2 - a / a. 2 alır gedir. a - 2-nə 2 - a gedir. Qarşıya bir mənfi olaraq -1. Mərfində səhvərsən -a + 1 və ya 1 - a. a. 13-ü də cavab 1 - a c b-ndir. 13 Yine aynı formada iştirişi harcadılar. Ortak makrez M-1 Çarpaz vursan M-1 Böyle 1-M'de Bunun altına 1 koyup çarpaz vursan Olur 3M vur 1-M Üstelik 3M'in kvadratı. m-1də 2m-1 bölək 1-mdə 3m - 3m in kvadrat + 3m in kvadrat m-1də 2m-1 vuraq bunlar gedir tərsinə virisən 1-m bölünsün m-1-dən 1-m gedir mənfin qarşıya verir olur 2m-1 böl 3m. 3m de mafi 2 plus 1 veya 1 minus 2m böl 3m. Yani bu bende. 14. Şarjıtlar burada n'e ait de bu mafi. En üstü mafi 1, 1 bölü n demektir. Yadda sağlayalım. Yani burda olaca e vur 1 böl n biz də bunu rahatçılığımız üçün belə yaza bilərik n böl n - n böl m üs 1 olduğuna görə n böl m üstə vuraq bu ifadənin üstündə -1 yəni 1 böl m + n vuraq n böl m - n bu e mən eləyir çarpaz vursam olar m kvadrat - n kvadrat bura a + b * a - b elə bunu da belə yaz da fərqi n + n n - n n baxın bu elə bu deməkdir də şagirdlər. Deməli gedir, n-lər gedir, qalır 1 bölmə. A bəndində 15 də eyni formalı həll olunur m/n -1 buna aiddaq n/m burada da çıxaq n/m burax ifadənin üstündə mənfi 1 1/m -n burax mn/m+n ortaq məxrəcə gəldəndə çarpaz vur m kvadrat - n kvadrat burax M n bölək n + n - n yığanda a + b + olur məqva - məqadrat. Buna elə hamısı gedir, cavab 1 eləyir. Yəni təbəndir. 16 Burada ortaq məxrəc eləsək olur ab və belə bni 1ə vursam b - a. Vuraq Şagirdlər, bu müxtəsərlidir. A - B-nin kvadratı bir də 2B. B, B - A bunlar qısar gedir. A bir dənə yuxarıda 2, məxrəzdə də, şagirdlər, bunu yerin dəyişib belə yaza bilərik. B - A-nın kvadratı. Niyə? Məsələn, e, diqqətlə fikir ver, mənanı başa düşəyik. A - B-nin kvadrat deyil. Bunu belə yaza bilərik də -B - A-nın kvadratı kvadratda bunu müsbət eləyirdim. Pramo ilə b-a-nın kvadratı yaza bilərsiz. Vaxt itirmədin. Demə izah elədim. Bunlar da gedir, eləyir 2 bölək a vur b minus a. Yəni c bəndidir. 17. Yenə eyni formada ortaq mərazı ab çarpaz vursan b+a vur 2ab bölək a+b-nin kvadrat muxtəsərdir. ab-lər gedir, elədir ki, vur b+a-nın da bir dənəsi bundan gedir, 2 böl a+b edir. Yəni təbəndi. 18 üçüsünə ortaq məxrəc şagirdlər. (a, A - b)(a + b)dir. Çarpaz vursaq olur (a + b)-nin kvadratı - bunda belə çarpaz vursaq (a - b)-nin kvadratı vuraq 16ab-də. Bu necə asılır şagirdlər? a - b a + b Bunlar gedir, məxrəzi 16ab qalır, sürət də. Bunları elə gəlin rahatlatsaq olur belə. a ^ 2 b ^ 2 - a ^ 2 - 2ab buna açılır. ^ 2 b ^ 2 16ab qalır a kvadrat üstəgəl 2ab üstəgəl b kvadrat kvad, mənfi içəri bir çıxaq kvadrat mənfi bu mənfini vurur üstəgəl 2ab bir də çıxaq b-nin kvadratı v kvadratlar gedir a kvadratlar gedir qalır 4ab bölünsün 6ab verir 4-də 1 yəni bu bəndə Çaleri 19. Yine aynı formada orta mıxraz eləyək. M plus 2, M 2. Bu M minus 2'ni çarşıb. Bu M minus 2'ni buradaki M minus 2'ye vuranda olur M minus 2'nin kvadrat. Çıxaq bunu da bura vuranda M plus 2'nin kvadrat. vuraq bu salitov vurur m kvadrat - 4 / 9m şaqitarpunu elə bir ki bura kvadrat yazsan və burada da açası olsa nezası var çıxır verin olarmı belə m - 2 m + 2 yəni bunlar gedir məxrəzdə qalır 9m sürət açıram m kvadrat

gedir -9-da 8. Yəni E variant. 20 Burdan A-nı çıxarsaq, əldə yer B böl 2A+B. Burdan da B-ni çıxarsaq şagirdlər B, B 2A+B Üçsinə doğru ortaq məxrəc AB-də 2a+bdir. Bunu gətirib bura bölsək, bu 2a-lar gedər, a ilə 2a+b eləcə b, elə b qalar. Həmen b-ni də bu b-yə vuran deyilir b kvadrat. Yenə yəni, bunu gətirib bura bölsək, b 2a+b elə gedir, a qalar. a-nı da bura vursaq eliyər 4a-nın kvadrat. Məxrəcin qalır AB-də. 2a+b sürətini necə aça bilərik? Bu 4-dür. Belə yaza bilərəm mən. Baxın burdan göstərirəm. 2a-nın elə bir şey gəlin qıraqda yazım. Elə bir b kvadrat - 2a-nın kvadrat yazaram. Asılsa necə açılar? Olar b-2a, b+2a. b+2a olar, yəni 2a+b elə gedir. Qalır b-2a -qa belə AB 20-də cavab B, 20 B bəndidir. 21 Bu A üstdə -1-dir, düzdürmü? Bunu belə yaza bilərik 1/A - 1/B. Vuraq bu da ifadənin olduğuna görə 1/ b-sual olur. İkisini ortaq məxrəcə alaq. B-də sarpaz vur B-minusa vur 1 böl B-minusa B-minusa alacağıdı 1 böl AB qalır. Yəni a bəndidir. 22 22 yenə 1 böl a + 1 böl b bulaq bu da ifadənin üstündə mənfi olduğuna görə 1 böl a + b olur. İkisinin orta məhərizə cavabı deyə çarpaz vur B + A vur 1 / A + B. A + B B + A eynidir, ixtisar etsən 1 / AB qalır. Yəni C bəndi. 23 Orta məhəriz eləsə x - 4-də altına 1 qoy çarpaz vursaq belə olar 2 * x - 4 +9 vuraq bunu tərs çevirsə şagirdlər onlar x kvadrat - 16 böl 2x kvadrat - 8x + 18 x - 4 də x kvadrat - 4x bu x-i vur vasan +9 vuraq məxrəzdə 2-ni çıxardım qalır x kvadrat - 4x + 9 sürətdəki burada 4-ün kvadratı yazsalar, əgər yazsalar onlar x - 4 və x + 4 Başda ixtisarə bu gedir x - 4-də gedir, qalır x + 4 / 2. Yəni b bəndidir. 24. Yenə x + 8-də altına 1 qoy belə çarpaz vursam olur, 2-si vur. x + 8 * 16. Vuraq tərsin sönür bu şarjıtdır olur belə x kvadrat sağ 64 böl 2x kvadrat + 16x + 32 məxrəcimiz x + 8 burada x-i bir-bir vurub başlasam x kvadrat + 8x + 16 vuraq məxrəcdən 2-ni çıxartdım x kvadrat + 8x + 16 kəsrin sürətində bu 8-in kvadratı yazıb necə asaram x - 8 bir də x + 8 bu gedir x + 8-ə gedir qalar x - 8 / 2. Yəni so bəndə. Gələr 25 3 / x 2 / y - 1 / z. Bu bərabərliyindən y-i x z ilə ifadə elə. Yəni y-i tap burdan məna odur. 3 / x + 1 / z = 2 / y 2 bölü y beraber kisinin orta mahrez x z'de çarpaz vur. 3 z x ters sevir. Y bölü 2 beraber 2 z bölü 3 z bölü 8. Buradan y'i tapanda şarj Çin'i e böyle çarpaz vursam. olur ki x z bölü 3 z bölü 8. 2 z 3 z bölü 8. Yani de bende. 26. 2 bölü x, 3 bölü z, 1 bölü z i, i y. Deyir z x y ile ifade elə. Yani bu zaman bu dəfə z eti tap. Olur 2 bölü x, 1 bölü y, beraber 3 bölü z. 3 bölü z, beraber ki sonra x y lindən. çarpaz vur. 2 y plus x ters çevir. ikisini de sağa da solu da ters çevir. olur böyle z bölü 3 beraber x y bölü 2 y bölü x buradan da z'i tapmak için sarpaz vur olur böyle 3 x y bölü 2 y bölü x 3 x y 2 y bölü x yani c bende çeşitli 27 A minus B böl. Buradan şarj eder. B'ni çıkartsak kalır. K A minus B A minus B böl. Buradan da A'nı çıkartsak kalır. K A minus B Sonra A minus B'ni de çıkartıp ortamda her ezelenme yollar. ərcəlin proma yazaq. ABd ka minus b gətirib bura bölsək bir dənə a qalır olur a vur a minus b üstə gələk. Bunu gətirib bura bölsək şagirdlər. a a, a bir də ka minus belə gedir b qalır olur b vur a minus b. Məxrəcin ABdə ka minus b vur başsa ma kvadrat çıxa a b plus b a - b kvadratdır dəyildir a b-də k - b bunlar gedir qalar (a - b) nin kvadratı. Yəni var elə cavab var. 28 28-dən ayrıq şagitlər ortaq məxrəc altına 1 qoy belə çarpaz vuran dolur belə. 2bc + bc = c - a2 vuraq bu tərsinə şahiddir bc / b + c - a bc-lər gedir. Bunun bu hissəsi müxtəsərdir. Yəni b + c-nin kvadratıdır - a2 / b + c - a Diqqətlə fikir versək, şahiddir. Bu bir A'dır. Bu da bir B'dir. Necə asılır? Bir dəfə B plus C minus A. Bir dəfə də de B plus C plus A. C'dir qalır B plus C plus A. Yəni, yəni, nəyimiz isə qaldı mı? 28-də. 2 var burada. ha burda 2bc-dir. Baxın 2-ni yazmamışam. Məxrəzdə 2 qalır. Baxın bu 2-ni yazmamışdı. 29 Gəlim bunu bir-bir işləyək. Bu birinci addımdır. y kvadrat bölək x kub üstəcələk 1 bölək y-dir. Orta mərəz x kub y çarpaz vursam y kub üstəcələk x-in kubu. İkinci addım. Bunu həll edəyək. Bunu həll elədim. y/x² - 1/x + 1/y, düzdürmü? Hamısının ortaq məxrəci x²y-dir. Buranın x²y olması, y çatmır. Məxrəcdə sürətə də y vurdum, oldu y². Burada da xy çatmır ki, x²y olsun. Deməli yuxarıda xy vurmalısan. Üstəcələk burada da xy x kvadratı çatmır. Deməli sürətə də x kvadratı vursan ortaq məxrəc elədik. Və. İndi gəlin birinciyini böləyək ikinciyə. Yəni x³ + y³ bunu açaq, pramoy vaxt itirmədən necə açılır? x + y sonra x² - xy + y² / x³ y bölə bu ifadə. Biz də həmin ifadəni şahiddir bunu tapışıq. Davuranda nə olur? Tərs sönür olur belə x kvadrat y bölək y kvadrat y, x y + x kvadrat. Gedənləri yola salaq burdan. Y-lər gedir, x kvadratda gedir, bir dənə məxrəcə x qalır. Bununla da bu gedir sürətlə x + y. Deməli mən bu hissəni həll elədim. Tapdım x + y / x. Keçirək burada ikincilə ikinci addım. Üçüncü addım da daha dırsan. Bunu həll eləməyə. Yəni bunu həll eləməyə. Bunu açsaq olar x kvadrat - 2xy + y kvadrat + 4xy. Bölək məxrəzdə də y də. Əgər bax çarpaz vursan y + x edir. Şaqitlər. Bu y qəxr yuxarı və olur x kvadrat + y kvadrat. Ondan bu gedir +2xy. Məxrəci x+y idi. Belə y-də bu nə eləyir? (x+y) kvadratı / (x+y) y * (x+y). Və nəhayət sorğuza atdım da, bunda tapdıq biz / y * (x+y). Birincini yazırıq x plus y böyle x. Vuranda bu ters sönür şarjitler. Olur belə. 1 böl y vur x plus y. Bunlar da c'dir. Qalır 1 böl x Yani misalımın cevabı 1 böl x y. Yani cavabı, böl, x, y yani, bende. Aydın 30 nömrəli suala keçirik. Yenə eyni formada. 1. a b kubu çarpaz vuraq kub çıx a b kub. Birinci bunu həll elədin, sonra bunu həll elə. Ortak məxrəc. Hələ bir misalı köçürək. a/b kvadrat + 1/b + 1/a. Ortak məxrəc b kvadrat b, a. B a olduğuna görə burdan da aya vur, yuxarında aya vur. Buranı A, vur. Yukarında A, B'ye vur. A, B. Bir de B kvadratına vur. sürat de B kvadratına. B kvadrat. Bunu açıram. Bunu da həll elədik. Olur A minus B. Sonra A kvadrat. Plus A, B. Plus B kvadrat. Böyle. A, B kubu. Elə bu bunu buna bölende şacittir. Yani bunu buna bölende 1-ciyi səhlisən vuranda bu ələbi tərs sürürükdə bizə həmin ifadəni bu tapdıq da, düzdür? Tərs çeviririk. Olur b kvadratı a böl a kvadratı plus a böl plus b kvadratı. Və. A'lar gedir, b kvadratlar gedir, bir dənə b qalır. Burda gedir, bir dənə a minus b qalır. Yəni biz bu hissəni həll elədik, tapdıq nə? a minus b böl b. bölək İndi bu birsini şəxsən həll eləməyə. A kv va + B kv va + 2AB - 4AB. Məxrəzdə də deyir, A da ortaq məxrəz ir A - B. Bu deyir A da A qalxır yuxarı olur. A kv va + B kv va - 2AB. Məxrəzində - B, məxrəz bir də qalır - B. A vur bu bisi deyilir a - b-nin kvadrat. Bunlar getdi, qaldı a vur a - b. Və. Deməli bunu da həll elədik, tapdıq a vur a - b. Bəyəyxşi kimi. a - b / b vuranda tərsin sönür, olur 1 / a vur a - b. 1 / a biz özümüz yəni rahat şəkildə işləyə bilərsiz. 31 nömrəli suala keçirik. Deməli bu əsaslı təhlükəsizlik yüzdüyü olur 100a üstəgəl təhlükəsizlik 10a + b a. Bu dəri 111a. Sonra b b b eyni formula asıldığına görə 111b. İndi a-nəsax təhlikəli 10a + a bu deyir 11a deməli bb olsa olur 11b gətir yerinə qoyuram çatırım 3 dənə a olan yerə yazıram 111a 3 dənə b olan da 111b 2 dənə a 111a bu da 11b yuxarıdan 111i çıxartdım qaldı + b aşağıdan da 11i çıxartdım qaldı + b a + b-lər getdi 111 11 kaldı. O delir 10 tam 11'de 1. Yani Y bende. 32 A'nın yerine 11 A yazıram. 3 tane A'nın yerine 111 A. B, 11 B. 11B. 3 tane B'nin yerine 111B. 111 ler 11 ler gelir. A A kıvat, böle, B. 111 ile 11 ile gelir. A'nın A'ya vurdum. A kıvap böyle B kıvap. Yani C bende. 33 Ortak məxrəc elə bir misalı köçürək. A/C + C/A - 2. Hamsının ortaq məxrəci acidir. Buranın A olmasın, AC olmasın, A-ya yuxarında A vur eləyir, acı var. Buranı da C-yə vur, AC olmasın, yuxarında vur C-ki var. AC olmasın, yuxarında AC-yə vur olsun -2 AC olur acdə a-c-nin kvadratı vuraq 1 böl a-c c dır qalır a-c böl a c təbəndi 35 yenə a/b + b/a + 2/1 yaz orta məxrəzi elə AB AB olmazsın. Kəsrin sürət məxrəzini A-ya vur, A kvadrat. Buran AB olmazsın. Sürət və məxrəzin B-yə vur, B kvadrat. Buran da AB olmazsın. Sürət və məxrəzı AB-yə vur ki, AB. Bu deyilir AB-də bunu yığdın. A + B-nin kvadrat. Vuraq 1 / A + B. Bunlar da gedir. Qalır A + B / AB. Yani bu ben. 35. Bu ne işte şarjıtlar? X plus y böyle y, y. vurak bu çizin ortam mağaraz x de x plus y di. Düzü mü? Orta mağaraz budur da burada. Bu x'i burada x'e vurdum. Yeladı x kvadrat. Bu x plus y. Burada x minus y'e vurdum. Oldu x plus y. Bir de x minus y. Y'de x plus y. Aşağı edir. X'de x plus y. Süratı vurup açırıq da x kvadratı. Bu, yığanda bunu ne olur? Bak, bunu yığanda ne olur? Olar x kvadr, elik, kvadrat y kvadrat. Düzdü mü? burdakı mənfini də bu mənfi içəri verəndə olur nə? Sağ -x kvadrat. Bu mənfi də burdakı mənfini vurur +y kvadrat. Gedir, aşağı qalır x y, yuxarıda da bunlar gedir y kvadrat, bununla da bu gedir y/x. Yəni çıx bəndə. 36 a - b / b vurraq bu cisim orta mərkəz a da - b bu a-nı gətirib burdakı a-ya vursan eləyir a kvadrat a b - b-ni burdakı a + b-yə vursan düstur alınır a - b elə gedir, məxrəc elə də a b burada da şaqidlər bunu yığanda olur a kvadrat çıxı b kvadrat. Bu mənfini də içəri verəndə olur belə. a kvadrat - a kvadrat. Burdakı mənfi ilə burdakı mənfi vuruşla b kvadrat. b kvadrat bölə y a b. b bölə. Yəni yəbandı. Gəlir 37 Orta məxrəc eləyək də. Və sürətdəki n-də altına bir qovç çarpaz vursan n+n. Məxrəcdəki m-də yenə belə çarpaz vursan olur 2m-in +m-in kvadrat +n-in kvadrat. Bu verir ki n+m bölə n vuraq m da saleto vurur yuxarı qalxır mı, m bu da bir düsturdur n+n-in kvadratı gedir qalır n böl h vur m+n şurə ilə cavabımız varmı aha m n Yani bunu da vuru vasıfta şarjıklar. M böl Mn plus n kvadrat. Yani c bende. 38 A'da altına bir boy fursam olarak A kvadrat. Plus B kvadrat. Plus 2 Məxrəzdəki də a da çarpaz altına bir qoy çarpaz vursam b+a A-lar gedir də burada. Sürtət eləyir a+b-nin kvadrat. Məxrəz eləyir a+b. Həceydi a+b b+a eynidir. Gəldik 39. 39-da söyvət nədan gedir? 1 / a + 2 3a - 2 / a3 + 8 belə hesablayarıq. a + 2, sonra a2 - 2 + 2^2 4 - 1 / a2 - 2 + 4. Yəni bunun üçünə də ortaq məxrəc şağitdir. Elə budur yəni a + 2 a2 - 2 + 4 gətirib bura bölsək bunlar gedər bir dənə bu qalardı onlar belə 1 vur bu yəni a2 - 2 + 4 üstə gələk bunu bura bölsək şagirdlər elə 1 qalır 1 də buna vursan elə həmin ifadənin özü 3 - 2 bunu da gətirib bura bölsək bunlar gedər Bir dənə a qalar eləyir -1 vur a+2. Bir dənə a+2 qalır. Kəsrin məxrəzini yığsan, düsturdur da a kubu - 2-nin kubudur. Sürəti göstərləşdirək a kvadrat - 2-nin üstünə 3 gələndə üstə gələcəyik. 4-dən 2 çıxanda üstə gələcək 2 - a - 2. Bu eləyir a kub - 2-nin kubu 8. 2-lər gedir, a-lar gedir, qalır onun kvadratı. Böyle şeylə də varmı, yox variant. Hə bu akubu <coughs> üstə gərəkdi şagirdlər. 40-a keçirik, eyni formadadır. Eyni sualdır. 1 böl A - 2

hamsın orta məhrəz bayaq kimi böyük olan götürsən. Bunu gətirib bura bölsək bunlar gedər, bir dənə qalır nə? a kvadrat + 2a + 4. Çıxaq, bunu bura bölsən bir qalır, 1 də 8-ə vuranda 8. Bunu bura bölsən bunlar gedir, a - 2 qalır. Olur belə. 2 vur a - 2 Məxrəcinin yığsaq a³ - 2-nin kubu. Sürət olur belə a² / a, 4^8-də çıxaq 4-2a / məxfə məxfur / 4. Qeyri-rəal kub - 2-nin kubu 8, 4-də gedir, 2-lar gedir, a-nın kvadratı. Yəni kök təzə var. Çəbəndim. Gəldik 41 nömrəli suala. Şöyrək burda nədir? XY bölə X kvadrat üstə gəl Y kvadrat 0.4-dür. Bu nə izləyə bilərik biz? Bu 0.4 oldu X bölə Y nisbətini. Çarpaz vur sax. bunu onda deməli 1 dəqiqə bu 0.4 nə deməkdir? 0.4, yəni 5-dəki. 5-dəki yazıb tərs çevirsək x²y / xy 5-dəki bu da ayırsaq x² / xy + y² / xy 5-dəki x bölü y Y, y bölü x eşitlik. Ve şagirdler x bölü y'e bir tane tığ deysek. Onlar tığ plus 1 bölü t, beraber de 5 2. Her tarafı tıya vursaq. Tek vardı. Üstelik 1 beraber de 5 de tek vaç 5də 2t üstə gələk 1 bərabərdir 0 Burda da biz nəselər nə isə olar. Vuranda 1, toplayanda bu 5-dəkini tərs çevirmədim mən. Tərs çevirib dedim və çevirmədim deyən. Bunu təsdiqləməli olam deyirəm axı nəsə düz gəlməli burda. Tərs çevirəndə şagirdlər olur 2/5. 2/5. Şə. 2/5 olur, düzdür? Olur belə ixtisar gedir, bunlar qalır x/y + y/x. 2/5-i də belə yaza bilərik. 2 tam 1/2, yəni bunu da yazıram 2 + 1/2. Deməli x/y-nin bir dəfə kəsiridir. t/e təşəhür bir dəfə də 1/2. Ən kiçik qiymətini istəyir 1/2. Yəni E bəndidir. Belə bir asanlıqla tapdıq. Gəlin 42-yə. 42. 42-də görək nədir? 0. tam dövr dağını 9-da yazaram. Olsə də 9 da b-nin kvadratı. Bu deyir 81 da kvadrat - 81 də b kvadrat. Ortak məxrəc 81 də a kvadrat - b kvadrat. 81 də a kvadrat - b kvadratını bölürük a kvadrat + b-nin kvadratına. Elə bunlarla gedir, cavab verir 81 də 1. Təbəndi. 40-a keçirik. Yenə bu dövrdə a nə deməkdir? 9 da a-nın kvadratı, bu isdə işte 9 da b-nin kvadratı bölə a kvadrat + b kvadrat. Yenə məxrəci a kvadrat + b kvadrat qalır, sürətim olur belə. 81 də a kvadrat + 81 də b kvadrat. Orta məhrəz eləsək, 81-də A kvadrat plus B kvadrat, böyle A kvadrat plus B kvadrat. A kvadrat plus B kvadrat da gelir, kalır 1 böl 81. Elə yani bu da deyən 1 böl 81 eləyir. Belə zaaf var, var. Keçirik 44-də. Deməli, D minus 2 böl 6. Düzü mü? vuraq. Bu bizsini 2-nin kvadratı yazıb necə hesab elərik? d-2, d+2. Sürətin də qalsın 14 D D də 14+d^2. <coughs> d+2 də d-4. d-2/6 qalsın. Ortak məxrəc d-2, d+2-ni götürürəm ikisinə də. Erir 14+d kvadrat, yəni bura böləndə 1 qalır. Çıx. Bunu gətirib bura böləndə d+2-lər gedir, qalır belə d-4 vur d-2. Yavaş-yavaş sadələşdirib, ay yavaş, yavaş, tələsmirik. d-2-lər gedir, elir 6 vur d+2. 14+d kvadrat - bunu vurub atıram. d kvadrat - 2-dir, -4d+8. Məxrəcə gəlir 6 vur d minus 2. Sürətin 14 üstə gələk d kvadratı - d kvadrat + 2d + 4d - 8. 6 vur d minus 2 d kvadratlar getdi. 14 qal 14-2 çıxanda nə qalır? Qalır dalırsa 14-8-də qalır 6+ plus, 6d. Burada 6-nı çıxartdım 1+d, məxrəcə də 6*d-2. Gedir qalır 1+d/d-2. 1+d d d-2. Yuxarıda da deyəm d-2-ni biz aparırıq, hə. Ki verin şagirdlər d - 2 gedir, qalan d + var. Hər şey düz yazmışam izən. Yorğunluq sözündür. Hı. Hmm. Daha belə. Qəs 5. Yenə eyni formada c + 1 4c Bu nədir? Bu elə bir c+1-in kvadratıdır. Yəni bu ikisini də ortaq mərz ələ c+1-in kvadrat götürürəm. Bunu gətir c+1-ə böləndə bir dənə c+1 qalır, olur c vur c+1. Çıxıq bunu gətirib bu özünə böləndə, şağirdlər. Qalır 1 vuranda c kvadrat eləyir. Bundan bu cedi kalır 4 c vur. C plus 1. Yuxarı delir c kıva plus c minus c kıva. Kalır c böl 4 c c plus 1. 1 böl 4 vur c plus 1. Yani bu bende. Gəldik 46-ya. Burda nə deyir biz? 1-ci step-step-də bunu step-by-step. x/y - 25y/x. İkisini orta məraz x y-dir. Çarpaz vursam eləyər x² - 25y-nin kvadratı. Bu deyir x y-də buna açısı olsaq onlar belə x - 5y bir də x + 5y. Bu bizi gözləyir. Məxrəzə çıxını deyirəm həll eləyəyin. x/y + 25y/x = 10. Ortak məxrəz x y-də Buranın x y olmaz üçün x'e x'e vur olur x kvadrat. Buranın da y y y'e vur. Üstü 25 y kvadrat. Çıxaq 10 x y. Və şagirdlər gətirib bu x minus 5 y. Gözlüyüm. Bunu sonra çatdırın. Yuxarı olur x minus 5 y'in kvadratı böyle eksi gibi. Şimdi birincini çözüyorum misal. Yani x minus 5 ilgilik bir de x plus 5 ilgilik bölürüm. Bu böyle işaresi de buna. Yani bu ifadelerini biz ne tapmışız? Bunu tapmışız. Düzdür. böyle bu vuranda ne olur? Ters sönür. Olur x ilgilik böyle. x minus 5 ilgilikin kvadratı. Bu değeri şu acıtlar. X ilikler C'dir. Bununla da bu C'dir. Kalır X plus 5 ilik. X minus 5 ilik. Yani Y bende uygun gelir. Bu da böyle. 47 Görüyoruz bu bir soruları nedir? 48 47-ni də bir-bir həll eləyəcəyik şagirdlər. İfadəsini sadeliştir. Bakın Baxın x plus y x minus y x plus də Düzdür mü? x minus y Bu ikisinin ortaq mərəzi x minus y x plus y. sarpaz vursaq şagitlər öçə biləniyə bu. Ha, birinə adəyə a - b bu da a + b olsun. a - b / a + b. Tərsini adı deyən orda a + b-nin Problem yaratacak. Yaş çarpaz buralı olsun. x plus y in kvadrat. Bu delil x minus y'in kvadrat. Delir x minus y, x plus y. Buna bir a gözünden, buna bir b gözünden bakalım. Olsun bile. Bir defa x plus y, minus'u minus x plus y. Bir defa da de x plus y, plus x minus y. Yəni bir dəfə a+b, yəni b olduğu kimi qalır. Bir dəfə a-b, minus minusta mənfini səhv edirsən. çıxa x+y. Və. Məxrəcin qalır x-y, x+y. Surətində kəsəl gedir 2y. Y-lər gedir 2x. Bu deyilir 4xy bölək x2 y2. Temel işaretler biz bunu sadeleştirdik. Oldu böyle 4 x y böyle x kvad sayılık kvad. Çeştik buna. Çin zat x plus y bölü x minus y x minus y bölü x plus y Ortak makrez yine x minus y x plus y çarpaz vursak el x plus y in kvadrat ha daha doğrusu seceylə x - y in kvadrat məxrəci mə olur x -kvad, kvadrat - -kvad, y, -kvad, -y. -kvad, -y, -y, y kvadrat yuxarıda isə x -kvad, kvadrat + y kvadrat + 2xy bu bizdə elədir müxtəsar daşmaq lazımdır x kvadrat - 2xy + y kvadrat biz də görsəkləşdirsək y r x kvadrat - y kvadrat nə gedir. 2 dənə x y x kvadrat və 2-ləndi y kvadrat. 2-ni çıxardıq, belə yaza bilərsən. x kvadrat + y kvadrat. Və şagirdə başında -1 olduğuna görə bunu tərs sürüb yazıram x kvadrat + y kvadrat bölək 2 vur x kvadrat + y kvadrat. Всё. Bunu da həll elədik. Gətirib birinciyini yazıram 4 x y -kvadrat böyle x² y² vuraq bu da ikinci ifadənin sadələşdirilmiş versiyasıdır gedir qalır 4xy böl 2 vur x² + y² görək ona uyğun əlifafələmə səhvi etmədiksə cavabımız varmı? Ha, hə, bu ikiləri də aparaq. Olsun 2xy bölək x kvadrat + y kvadrat. A bəndə uyğun gəlir. 48-ə keçək. 48 də eynisidir. Burada tənböy tam düşmüyüb, vaxt itirməyək. Ştep 48-ə cavabını yazırsınız. 49. Deyir, bu və bu kəsrin cəmi. Yazıram ax/ax-4 ^ bx+c/x+4 = nəyə? 35x-12/x^2+16-yə. İkisini ortaq məxrəc eləyək şagirdlər. x+4 çarpaz vuraq. Olur belə. ax vur x+4. Bir də bx+c vur x-4. Bu xanı vur başlasam ax2+4ax üstə gələk bx x-ə vursam bx2 - 4bx + cx - 4c Məxrəz qalır da biz, bizə məxrəz maraqlı deyil, sürət maraqlıdır. Bu ikisindən a+b-ni x kvadratın sağında v a+b x kvadrat yazsam, getdi. 4ax, 4bx bir də 4c var. Burdan 4a - 4b + c birəndə x yazaram. Bunlar da getdi. Bir də -4c Yə bunu da gətirib bunun altına yazacağam. Şagirdə fikir verin. Bərabər olmalı da axı, eynilik olmalı. Gəlin yaxşı bunu yazaq. A + Bx² 4a - 4b + c x - 4c = 35x - 12. Bu sağda x kvadratı olmadığına görə x kvadratının əmsalı burda 0 eləyəcəm. bunu ikisinin yanındakına bərabər elə. 4a - 4b + c = 35 - 4c-də -12-yə bərabər elə. Məfid -4c = -12, c deməli 3 imiş. Bu a b-nin əksidir də, düzdür? Yaz 4a - 4v b-nin yerinə. Mənfi halda yaza bilərsən. C yeni yənin üstəcələk 3 = 35. 4a üstəcələk 4a = 32. 8a 32. a da 4-dür. Deməli a 4-dür. C 3-dür, b da onun əksi olduğuna görə -4-dür. Şarlo hökmətimiz nədir? a parametrin qiymətini tapın. a-nı tapdıq da 4-dür. 49-da cavab 4-dür. 50-yə keçirik. izləşdirsəyik. Hə. Deyil şagirdə, dübzanın sahəsi, sahə nə deməkdir bu? A-nı bura vuranda bunu alıb deməkdir. Gəlin buraqda yazıram. A vur A vur x + 2 / 3x - 12 = x kvadrat. Üstə gələk. 5 x plus 6 böl. 2'si minus 4. Buradan A'nı tapanda X kva plus 5 x plus 6 böl. X minus 4'ü beyninde bölüsem buna. Mesela 3 2'si 12. X'i tapanda 12'ni bölüsem üstüne de hemen şey. Bölüsem buna. Vuranda bu ne olur? Ters sönür olur böyle. 3 2'si minus 12 böl. dəftərcə yazaq. Tələsməyək. Onsa sona çatmışıq. Bizə salamətçilik olsun. Vəsə bunu gəlin vuruqlara ayırıq şərgət. Bu necə vuruqlara ayrıldıq? Qıraxdan görsəm x2 + 5x + 6 necə vuruqlara ayrıldıq? x x 3 2 çarpaz vuruq topladım düz gəldi. Vəsə vuruqlarımız hazırdı oldu belə. x + 3 x+2 müxtarif suallarla dayıra bilərsiz siz. Mən vaxt az edən dərsim var yenə. Ona görə bir az tələsirəm. Vuranda tərs sönür olur üstü çıxarıram x-4. Burdan üstü-üstə ola çıxarıram da tərs çevirəndə bölə x+2. x-4-dür gedir, x+2-lər gedir, qalır belə 3x+x+3. Və ya 3x+9. Şübhə və misalın cavabı və nəhayət sonuncu sual 51 də eyni formalıdır. Yenə x kvadrat - 7x + 12-ni bölüsəng nəyə? x - 4 böl 2 2 burdan da şagirdlər. Bunu 2 vur x + 3 yaza bilərsən də 2-ni söyə çıxarırsan. Şəbunu qrafikdə vuruqlara ayıraq. x kvadrat 7x + 12-ni. x x 4 3 -- Vuruqlarım hazırdır. Olur x - 4 x - 3 x + 3 Vuraq bu tərsinə şərtlər olur 2 * x + 3 x - x+3 dərəcədir x-4 dərəcədir 2, 2 * x-3 6 2x-6 diqqətinizə görə minnətdaram oluram